Yevlaxda iki minik maşını toqquşub, bir nəfər dünyasını dəyişib. Hadisə Mingəçevir Bəhrəmtəpə yolunun Yevlaxın Hürüşağı kəndindən keçən hissəsində qeydə alınıb. Zərbənin gücündən avtomobillər yararsız hala düşüb. Qəza nəticəsində 25 yaşlı Yevlax sakini Fəxri Əlizadə dünyasını dəyişib. Hadisə zamanı daha iki nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisənin baş vermə səbəbləri araşdırılır.